İndi isə 2025-2026-cı il teatr mövsümünün uğurla başa vuran Məhəmməd Ağa Sidqi adına Naxçıvan Dövlət Kukla Teatrının mövsümünün bağlanışı mərasimi və nümayiş olunan 3 donuz balası tamaşasına hazırladığımız sujeti təqdim edirik. Məhəmməd Ağa Sidqi adına Naxçıvan Dövlət Kukla Teatrında 2025-2026-cı il teatr mövsümünün bağlanışı münasibətilə nümayiş olunan 3 donuz balası tamaşası balaca tamaşaçılara unudulmaz anlar yaşatdı. Mərasimdə çıxış edən teatrın direktoru Səyyad Məmmədov ötən mövsümün yaradıcı kollektiv üçün məhsuldar və uğurlu olduğunu vurğuladı. Qeyd olundu ki, il ərzində repertuar yeni tamaşalarla zənginləşib, onlarla səhnə əsər nümayiş etdirilib, minlərlə tamaşaçı teatrın sehirli dünyasına qonaq olub. Ustad dərsləri, qastrol səfərləri və beynəlxalq əməkdaşlıqlarsa kollektivin yaradıcılıq yoluna yeni üfüqlər açıb. Teatrın Türkiyə ilə imzaladığı beynəlxalq əməkdaşlıq memorandumu da ötən mövsümün ən əlamətdar hadisələrindən biri kimi qiymətləndirilib. Bu addım gələcəkdə birgə layihələrin, təcrübə mübadiləsinin və yeni səhnə uğurlarının əsasını qoyur. Naxçıvan Dövlət Kukla Teatrı 2025-ci, 2026-cı illərdə teatr mövsümündə bir sıra yeniliklərlə yadda qaldı. Və biz çalışdıq ki, daimi şəkildə tamaşaçılarımızı gözəl tamaşalarla sevindirək və balaca dostlarımız gəlib həmin tamaşalardan zövq alsınlar. Təbii ki, buna nail ola bildik. Artıq teatrımızda mövsüm ərzində 110 tamaşa nümayiş olunub, 5 tamaşamız bizim hazırlanıb, tamaşaçılarımızın ixtiyarına verilib və teatrımız son 6 ay ərzində 8.000-ə yaxın həm uşaq, həm böyük tamaşaçısı qəbul etmişdir. Həmçinin bizim qastrol səfərlərimiz olmuşdu. Bakıda və qardaş Türkiyə Respublikasında həm uşaqlar üçün tamaşalarla çıxış elədik, həm böyük üçün tamaşa ilə çıxış elədik. Təbii ki, bunlar da bizim, belə deyək ki, Naxçıvanımızı təmsil etmemiz üçün önəmli addımlardan biridir. Bizi gözləmirdi. Bütün bunlara baxmayaraq, Naxçıvan özünə ev tikirdi. Nəhayət, payız gəldi, havalar soyulurdu. Yarpaqlar bir-bir tökülürdü. Biz artıq yeni teatr mövsümü üçün bir sıra tamaşaların hazırlıq prosesinə də start vermişik və tətildən sonra həmin tamaşaları qısa müddətdə hazırlayıb bizim teatr sevərlərə təqdim edəcəyik. Bu gün də teatr mövsümünün, belə deyək, bağlanış mərasimi keçirilir və 3 donuz balası tamaşası ilə İngilis xalq nağılı əsasında bizim səhnələşdirdiyimiz həqiqətən də mövsüm bağlanışına layiq bir tamaşadır və qısa müddət ərzində biz gözəl şəkildə enerjimizi toplayıb yenidən teatr sevərlərinin xidmətində olacağıq. Alqışlarla başa çatan mövsüm bir daha göstərdi ki, teatr sadəcə səhnə deyil, o xəyalın gerçəyə çevrildiyi, hər tamaşanın qəlblərdə iz buraxdığı bir sənət məbədidir. Pərdə bağlansa da sənətin işığı sönmür. O işıq yeni mövsümdə də tamaşaçıları yenidən sehirli nağıllar aləminə səsləyəcək.